Rivayete göre peygamberin zamanında Rum ülkesinde Heraklus adında bir hükümdar padşahlığı edermiş. Bu padşah İslam peygamberiyle dostluq əlaqəsi saxlayar, onunla məktublaşarmış. Məktublarında dostcasına Rəsulallahın halı ilə maraqlanarmış. Günlərin birində Heraklus peygamberə çox sayda bahalı hədiyə və bir nəfər də həkim göndərir. Həkim Rəsulallahın huzuruna gəlib deyir: "Məni şahım huzurunuza göndərib ki, sizin xəstələrə baxım, dərdlərinə çarə edim." Peyğəmbər dərhal göstəriş verdi ki, həkimə qalması və xəstələri qəbul edə bilməsi üçün bir ev ayrılsın. Gündəlik yemək içməyi və digər ehtiyacları da vaxtı-vaxtında ödənsin. Səhabələr dərhal həkimə bir ev verdilər. Lazım olan hər bir şeylə də təmin etdilər. Lakin günlər keçməsinə baxmayaraq, ona bircə nəfər də olsun xəstə müraciət etmədi. Həkim dərin fikrə getdi. Ürəyində düşündü: "Neçə gündür buradayam, yeyirəm, içirəm. Amma indiyənə qədər heç kəs mənə müraciət etməyib. Əgər sabah Peyğəmbər məni yanına çağırıb, indiyənə qədər neçə xəstənin dərdinə əlac etdiyimi soruşsa, ona nə cavab verərəm, üzünə necə baxaram?" Həkim xəcalət hissi ilə Rəsulallahın yanına gəlib dedi: "İndiyənə qədər bircə nəfər də olsun mənə müraciət etməyib. Mən isə elə sizin hesabınıza yeyib içib yatıram. Ona görə də xəcalət çəkirəm. Madam ki mənə ehtiyac yoxdur, icazə verin sizə təşəkkürümü bildirim və evimə, məmləkətimə dönüm." Rəsulallah deyir: "Əgər getmək istəsən, bu barədə bizə sadəcə xəbərdarlıq etmən yetər. Yox, qalmaq istəsən, bil ki əziz qonağımızsan. Qonaq Allah qonağıdır və qonağa xidmət hər müsəlmanın şərəf işidir. Amma bil və agah ol ki, nə qədər qalsan da, yanına heç bir xəstə gəlməyəcək. Çünki bizim dinimiz bizə xəstəliklərdən necə qaçmağın yolunu göstərməkdədir. Dinimiz bizə təmizliyə riayət etməyi, ac olmadıqca artıq yemək yeməməyi, doyan kimi süfrədən qalxmağı buyurur. İnsanları pis vərdişlərdən uzaq olmağa sövq edir." Bu sözləri eşidən həkim dərhal şəhadət gətirib İslam dinini qəbul edir.